Belçikada həyata keçirilən bir gün avtomobilsiz aksiyası günü şəhərin küçələrinə elektromobil və təcili yardım xidməti, polis, yanğın söndürən və tibb yardım maşınlarından savayı digər avtomobillərin çıxarılması qadağan edilib. Minlərlə şəhər sakini küçələrə özlərinin velosiped, rolik və samokatında çıxıb. Bəziləri bunu necə deyərlər, ailəlikcə edib. Şəhər hakimiyyət orqanlarının bu qərarı gələcək üçün cümə günləri ekoloji hərəkatının ötən cümə bütün Avropa üzrə keçirilən nümayiş dalğasına bir növ reaksiyasıdır. Məmurlar həmçinin qeyd ediblər ki, bu pilotlar layihəsi uğurla nəticələnərsə, o halda aksiyalar gələcəkdə də təkrarlanacaq. Yeri gəlmişkən, oxşar ekoloji eksperimentlərin Azərbaycanın bir sıra şəhərlərində keçirilməsinin vaxtı deyilmi? Necə deyərlər, işin əvvəli çətin olur.